eliyim. Mən canımdan, qanımdan keçdim. Bu xalq üçün, bu vətən üçün. Şikayətimi kimə eləyim? Mənim şikayətimə heç bir yer baxmır. Siz də baxmırsınız şikayətimə. Dərdim indi kimə deyim mən? Kanalımıza Samux rayon sakini 2-ci qrup Qarabağ Əlili Vaqif Məmmədov müraciət edərək deyir ki, onun 3 övladı var və onların maddi vəziyyətinin pis olduğundan dolandıra bilmədiyini, övladlarının ac qaldığını bildirir. Şikayətçi özünə məşğulluq proqramına qatılmaq üçün rayon məşğulluq idarəsinə və Gəncədə yerləşən məşğulluq idarəsinə müraciət edib. Lakin oradan da onun müraciətinə baxılmadığını, onu Rafət adlı şəxsin təhqir etdiyini deyir. Şikayətçi ölkə başçısı İlham Əliyev və vitse-prezident Mehriban Əliyevəyə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Samux rayonunun Kölar kəndi Məmmədov Vaqif Qələndəroğlu, 2-ci qrup Qarabağ 50. Bu vətən uğrunda, xalq uğrunda mən canımdan keçdim ki, mənim şikayətimi baxmayasınız. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev, birinci xanımı Mehriban Əliyev, mənim şikayətimə niyə baxmışsınız? Mən bir sağlamlığımı itirmişəm. İlham Əliyev, mən canımdan, qanımdan keçdim. Bu xalq üçün, bu vətən üçün. İndi mən şikayətimi kimə eləyim? Mənim şikayətimə heç bir yer baxmır. Siz də baxmırsınız şikayətimə. Dərdim indi kimə deyim mən? Mən üç evlat böyüdürəm, onları keyidir, baxa bilmirəm, böyüdə bilmirəm, az qalırlar. Getdim özünə məşğulluğa keyid ki, mənə heyvan verin. Gəldilər damımı, daşımı çəkdilər, çıxdılar, getdilər. Yalandan allatdılar ki, bir ildir mən allatdırırlar ki, birinci kurs, ikinci kurs, sənə çarəcəyik, heyvan verəcəyik. Halik müəllim göndərir, Rafayət müəllimi, üstünə Rafayət müəllim göndərir rayona. Ortada məni oynadırlar. Özüm də əlil adamam, şikəst adamam. Də dolanışığım yoxdur. Gedirəm Gəncədəki məşğulluğa, məşğulluğun ki, Rafət müəllim məni neçə dəfələrlə təqdir eləyibdi. Yollayıb rayona, rayona gəlir, rayondakı məşğulluqda təqdir eləyirlər. Bizi rayon, Samur rayonunda, icra hakimiyyətində heç kim əlillərə şikayətinə baxmırlar. Bizi top kimi oyca buyca tulluyurlar. Elə bil ki, biz onların topu yox. Qarabağ əllərinin hamısını mənim kimi süründürürlər.